Cümhuriyyətimizlə qürur duyuram. Həm də onun üçün qürur duyuram ki, doğulub boya başa çatdığım Quba bölgəsi Cümhuriyyət dövründə mövzusunun araşdırılması işində mənim də rolum oldu. Bu sözləri artıq tarix üzrə fəlsəfə doktoru adına layiq görülən Rəxşəndə Bayramova dedi. 2007-ci ildən bəri çalışdığı dissertasiya üzərində böyük əmək sərf etməsinə rəğmən yenə də təvəzzökarlıqdan kənara çıxmadan. Qubada soyqırım məzarlığı aşkarlanandan sonra təşkil olunan elmi konfransda Quba bölgəsi Xalq Cümhuriyyəti dövründə mövzusunda dissertasiya yazmağı qarşısına məqsəd qoyan Rəxşəndə Bayramova, dissertasiyasını Cümhuriyyətin 100 illiyində müdafiə etdiyi üçün də bir ayrı qürur duyduğunu deyir. 2007-ci ildə Qubada aprel ayında soyqırım məzarlığı aşkarlandıqdan sonra Tarix İnstitutu, Azərbaycan Milli Elmi Akademiyasının Tarix İnstitutu burada səyyar bir konferans təşkil edirlər və konferansda Akademiyanın vitse-prezidenti Arif müəllim də Haşımov iştirak edirdi. Orada elə soyqırım, yəni aşkarlanmış məzarlığın nə idi, Qubada bu hadisələrlə bağlı alimlərin fikirləri müzakirə olunurdu. Orada mən də çıxış etmişdim. Həmin dövrdə Bakı Dövlət Universitetinin magistraturasını yeni bitirmişdim. Və elə oradaca Arif Haşımov təklif verdi ki, həm yerli kadrdır, həm də xanımdır, mövzunu o araşdırsın. Və elə oradaca mənim mövzum təsdiqləndi Quba soyqırımı ilə bağlı Cümhuriyyət dövründə Quba bölgəsi. Və araşdırmağa başladıq. Çox maraqlı idi mənə Cümhuriyyət dönəmində Quba bölgəsi, həm də Quba qəza mərkəzi idi. Həm də nəzərə alaq ki, burada müxtəlif etniklər var idi, müxtəlif azsaylılar var idi. Maraqlı proseslər aşkarlanırdı arxivlərdən və işi hazırladıq. Həmin dönəmdə mən də dövlət qulluqçusuydum. İş bir qədər axsıdı. Amma şükürlər edirəm Allaha ki, Cümhuriyyətin 100 illiyinin yubileyində mən də Quba bölgəsi Cümhuriyyət dövründə adlı dissertasiya işini müdafiə edə bildim və çox qürur duyuram, şərəf duyuram. Ona görə ki, şanlı tariximizdə Cümhuriyyət dövrü, baxmayaraq 23 ay davam edib qısa dövr, amma qısa dövr olmağından mahiyyətində 100 illərə bərabər işlər görülüb və cümhuriyyətçilər həqiqətən patriotlar olublar, həqiqətən vətənpərvərlər olublar və mən də qürur duyuram ki, məhz Cümhuriyyət dövrünün araşdırılmasında özü də yaşadığım yerin tarixini araşdırmaqla, o ikisi bir yerdə, bu şanlı tarixin araşdırılmasında mənim də azacıq da olsa, xidmətlərim olubsa, bəxtəvər insan belə hesab edirəm. Rəxşəndə Bayramova mövzu üzərində işə başlarkən, üzləşdiyi çətinliklərdən danışarkən qeyd etdi ki, o zaman üzə çıxan, aşkarlanan yazılı mənbələr az idi. Ona görə də araşdırmalarına yaşlı nəslin nümayəndələrini danışdırmaqla başladığını, eyni zamanda dövrü mətbuata müraciət etdiyini deyir. Deyim sizə ki, Qubanla bağlı ayrıca informasiya yoxdur. Biz o informasiyaları, arxiv materiallarını, bazamız nə oldu? Arxiv materialları idi və dövrü mətbuat idi. Dövrü mətbuat çox kömək elədi. Və statistik məlumatlar idi, hansı ki 1916-da, 20-də statistik məlumatlar çıxmışdı. Əhalinin sayı, təsərrüfatların sayı, digər məsələlər. Bunlar bizim elmi işin mənbəşünaslıq bazasını təşkil elədi. Və ondan sonra biz arxivə müraciət etdikcə sırf soyqırım hadisələrini araşdırmaq üçün, belə deyək, həmin dövrü yox, ondan qabaq ki, dövrü araşdırmaq lazım idi ki, bir-birini gətirsin, o bağlılığı tapa bilək. Və dediyim kimi, dövrü mətbuat bizə çox kömək elədi. Həmin dövrdə 17-ci ilə kimi, 17-ci ildə daxil olmaqla, Cümhuriyyət yaranana kimi Kaspi qəzeti. Çox, yəni deyim ki, məlumatlar orada dolğun var. Ondan sonra Azərbaycan qəzeti idi ki, Cümhuriyyətdən sonra Zeyir Hacıbəyli və onun qardaşı Ceyhun Bey Hacıbəylinin rəhbərliyi ilə, redaktəsi ilə çap olunurdu. Əsas qəzet idi. Ondan başqa bizim Açıq Söz var idi Müsavat Partiyasının, İttihadın qəzeti var idi, İttihad, Zara var idi Yahudilərin və digər Bakinski Raboçu var idi, Hümmət var idi, yəni ki, menşeviklərin, bizim Səs qəzeti var idi.
Bunlar hamısı düzdür. Hər qəzetdə müəyyən həmin hansı ki partiyanı təmsil edirdi, hansı dövrü təmsil edirdi, orada yayınmalar var idi. Amma arxiv sənədləri ilə fondda 1061-ci fond var, sırf o soyqırımla bağlı məsələlər idi. Sonra Cümhuriyyətdən sonraki xalq hərəkatı var idi, sovetlərə qarşı, sovet istilasına qarşı bizim Qusar nahiyəsində, Oran okətlərində, Yasaq, Xuluq digərlərində, Dəvəçi nahiyəsində, Rostov nahiyəsində hərəkatlar olmuşdu. Təsəvvür edin ki, Dəvəçidə 5 minlik bolşevik ordusu göndərmişlər cəmatı 20-ci ilin sonunda sakitləşdirmək üçün. İnsanlar qəbul etmədilər və başa düşürdülər ki, bizim istiqlaliyyətimiz əlimizdən alındı. Yəni, bu hadisələr bir-biri ilə bağlı idi. Və düzdür, soyqırım Cümhuriyyətlə bağlı müəlliflər var ki, araşdırmalar aparıblar. Bizim Anar İskəndərli var, böyük alimimiz, Atakan Paşayev özü Sormaz Tohidi bu sənədləri toparlayıb. Çox alimlər bu dövrləri araşdırıblar. Bunlar hamısı birlikdə siyasi arxivdə olmuş həmən bir neçə aylar. Orada da çox sənədlər var və bunlar əsasında elmi işi biz araşdırdıq. Tarix üzrə fəlsəfə doktoru bildirdi ki, araşdırmalar apardıqca tarixə qaranlıq qalan çox faktlar aşkarlandı. Çox yeniliklər var. Amma qürur verici məsələlərdən biri odur ki, Quba qəzasından 3 dənə deputat seçilirdi. Biri qəzanın mərkəzindən, 2 nəfər qəzanın ərazisindən. Qubadan olan deputatlardan biri Murtuza Axundov durur parlamentdə çıxış edir. Və orada çox məsələlər var idi, mən onları xırdalamaq istəmirəm. O deyir ki, çıxışında, mən Quba qəzasında hər evdə gördüyüm bayraqları Bakıda görməmişəm. Quba qəzasında olan bayraqlar, o üç rəngli bayrağın sayını mən sizə deyə bilmərəm, çatdıra bilmərəm sözlə. Doğrudan da bu sözün əsası var idi. Doğrudan da Qubada o dövlətə dövlətçiliyə bağlılıq və siyasi savadlılıq. Təsəvvür edin ki, Azərbaycan qəzetinin 2-3-1 sayından bir göstərilir ki, Cümə məscidinin qarşısında insanlar toplaşdılar, indiki bizim Cümə məscidinin qarşısında, ora bazar meydanı idi. Toplaşdılar və orada fikirlərini bildirdilər ki, onlar cümhuriyyətə bağlıdırlar. O, həmin dövrdə Quba qəzasına dağlı dövləti var idi, o bir il mövcud olmuşdu. Dağlı dövlətin də iddiası var idi Qubanın onlara tabi, Dağıstana tabi edilməsi ilə bağlı. Denikin təhlükəsi var idi 19-cu ildə o məsələlərdə. Ondan sonra bolşeviklər ərəfəsində, yəni xalq, buradakı cəmaat çox mütəşəkkil dövlətə bağlılıqlarını bildirirdilər. Və də 3-4 qəzetin 3-4 sayından bir açırsan orada yazıb Kubinski Uyezd, yəni burada cəmaat gəldilər, yəni bildirirlər ki, biz etirazımızı bildiririk kənar qüvvələrə, biz dövlətə, dövlətçiliyimizə bağlıyıq, bizim bir dövlətimiz var, cümhuriyyətdir, filandır. Yəni bu, bunların siyasi savadlılığını göstərirdi. Ondan başqa mənə yəni bir yerli olaraq bu məsələlər qürur verici idi. Bizdə Əmiraslan xan Xoyski, Cəhangir xan Xoyskinin oğlu idi. Bu da Fətəli xan Xoyskinin qardaşı, oğlu deyək də. Bizdə qəzada rəis olmuşdu, qəza rəhbəri olmuşdu. Bu adam canını verirdi ki, burada əminəmanlıq yaransın, quldu dəstələrin qabağı alınsın, təhsil müəssisələrinin sayı çoxalsın. 53-ə gəlib çatdırmışdı məktəblərin sayını. Yəni, bu insanları adama xoş gəlir ki, sən bunları tapıb çıxartırsan və də bizim kitabda onlar əksini tapıblar. Və Əmiraslan xan Xoyskinin sonra Gəncə hərəkatında o iştirak eləmişdi. Yəni, bu insan çox işlər görmüşdü rayonumuz üçün. Rayon deyildi də qəzamız üçün. Və ondan başqa biz yaşlı insanlar Leontiyə bağı deyirlər bizim yəni Qubalılardan soruşsaz. Soyqırımdan biz o tərəfdə Leontiyə bağı deyilən bağ var. Amma bu da Leontiyə adlı 11 ildən çox Qubada rəis olub, rəhbər olub, rayon rəhbər olub. Bax, onun fəaliyyəti, məsəl üçün, mən orada çox faktlara rast gəldim. Baxmayaraq ki, qeyri-müsəlman idi, amma o da qəza üçün bir xeyli işlər görmüşdü.
Ondan başqa Quba qəzasında, məsəl üçün, Rəsulzadə Qubaya gəlir oktyabr ayında 19-cu ildə. Onun qarşılanması var. Deyir ki, insanlar bayraqları ilə və xalçaları ilə Rəsulzadəni qarşılamışdılar. Xalçalar da necə? Demək, balkonlara, barların üstünə, bilirsiniz, Quba öz qədim xalçaları ilə məşhurdur. O xalçaları atmaqla öz sevgilərini, bağlılıqlarını bildirmişdilər. Və bunları eşitmək və də oxumaq və də gündəmə gətirmək doğrudan da qürur vericidir. Onu da qeyd edək ki, dissertasiya Quba bölgəsində 1917-1921-ci illərdə cərəyan edən proseslərin sistemli şəkildə araşdırıldığı ilk tədqiqat əsəridir. Rəxşəndə Bayramovanın 2018-ci ildə azərbaycanlıların soyqırımının 100 illiyinə həsr olunan Azərbaycanın Quba bölgəsi tarixin dönüş mərhələsində kitabının elmi redaktoru akademik Yaqub Mahmudovdur.